Azərbaycan əskərləri Xocalı rayonunun Əskərən qəsəbəsindədirlər. Bununla bağlı görüntülər sosial şəbəkədə paylaşılıb. Qəsəbənin görüntülərini çəkən əskəri digəri: "Əskərana xoş gəlmisən." sözlərilə salamlayır. Qarabağ separatçılarının keçmiş Xarici İşlər Naziri Son zamanlar isə özünü xunta rejimi başçısının məshaviri kimi təqdim edən David Babayan sentyabrın 28-də Azərbaycanı təslim olacağı barədə açıqlama vermiş və səhər saatlarında Xankəndidən Şuşağa gedəcəyini bildirmişdi. Lakin 2 gün keçməsinə baxmayaraq David Babayandan səs-soraq yoxdur. Konkret az məlumat verir ki, Ermənistan mətbuatında və sosial şəbəkələrdə Babayanla bağlı müxtəlif xəbərlər paylaşılır. Ancaq hazırda onun harada olduğu barədə isə dəqiq xəbər verilmir. Bu arada özünü buraxmış Qondarma Artsaxın keçmiş dövlət naziri kimi təqdim olunan Artak Peklaryan Ermənistan məyyasını açıqlamasında deyir ki, David Babayan artıq saxlanılıb. Dünən gecə David Babayana zəng etdim. O cavab vermədi. Yəni güman edirəm ki, o saxlanılıb. Azərbaycanın rəsmi qurumları da hələ ki David Babayanla bağlı xəbər açıqlamayıb. Ermənistanın hökumət saytında dərc olunan rəsmi məlumatda bildirilir ki, güya dünən sentyabrın 29-cu saat 8-ə olan xəbərə görə, Qarabağın dağlıq hissəsindən Ermənistana 98625 məcburi köçkün gəlib. Sözü gedən xəbəri Ermənistanın aparıcı agentlik və saytları ilə yanaşı, beynəlxalq statuslu Kavkaskiy Uzel nəşri də təsdiqləyib. Ermənlərin bölgədən kütləvi köçü başlamazdan əvvəl Qarabağ dağlıq hissəsindəki erməni əhalinin sayı hakimiyyət orqanları tərəfindən 120 min nəfər hesab olunurdu, Ermənistan baş nazirinin mətbuat katibi Nazirli Bavdasaryanın brifinqdə qeyd etdi. APTİ 2000 bu günədək Həkəri körpüsündən 20892 avtomobil keçib. O əlavə edib ki, İrəvandan dağlıq Qarabağ sakinlərinə aparmağa 46 avtobus göndərilib. Xəbərdə belə bildirilir.